Cənab prezident, sizdən xahişim odur ki, mənim oğlum Yusuf Ali Sülhəddin oğlu Beyləqan hərbi hissədə xidmət edirdi və leytenant idi. Kanalımıza müraciət edən Naxçıvan Muxtar Respublikasının sakini Yusuf Sülhəddin bildirir ki, onun oğlu leytenant Yusuf Ali Beyləqan rayonunda ensali hərbi hissədə xidmət edirdi. Artıq oğlundan 6-7 aydır ki, harda olması ilə bağlı heç bir məlumatın olmadığını və adiyyatı qurumlardan isə ona heç bir dəqiq məlumat verilmədiyini bildirir. Oğlunun əsirlikdə olduğunu düşünərək, ölkə başçısı İlham Əliyevə müraciət edərək kömək istəyir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Hörmətli cənab prezident Ali Boş komandan, mən Yusuf Sülhəddin Ali oğlu Naxçıvan şəhərinin şəhər rayonunun Oğuz kəndində yaşayıram. Cənab prezident, sizdən xahişim odur ki, mənim oğlum Yusuf Ali Sülhəddin oğlu Beyləqan hərbi hissədə xidmət edirdi və leytenant idi. Vətən müharibəsi başlayan zaman sentyabr ayının 27-si döyüşlərə qatılıb və Füzuli bölgəsində döyüşlərdə olub. Son zəngi Füzuli Horadus bölgəsindən olub. Artıq 6-cı aydır ki, mən oğlumdan doğru, düzgün heç bir məlumat, heç bir cavab ala bilməmişim. Mənim oğlumun döyüş yoldaşlarından aldığım məlumata görə oğlum İmanov Məmmədağanın yaralı əskəri öz də yaralı halda döyüş bölgəsindən çıxararkən düşmən tərəfə əsir düşmə ehtimalı edilir. Amma cənab prezident, sizə də teleqrama göndərdim bu haqda. Teleqramanı almışıq. Cavabı gəlib, ancaq məktub gəlmədi. Mehriban xanıma da teleqrama göndərmişəm. Bunda da yazılır, teleqramanın cavabı almışıq. Amma məktub gəlmədi bu haqda. Və digər orqanlara, Ombudsmana, Qızılxaça, Müdafiə Nazirinə, Hərbi Prokurora yazmışam və oğlumdan heç bir məlumat yoxdur xəbəri gəlibdir. Artıq 7-ci aya keçir ki, aprelin 3-ü 7-ci aya keçir. Cənab prezident, mən oğlumdan heç bir doğru düzgün məlumat ala bilməmişim. Biz valideynlər artıq pis vəziyyətdə olduğumuz üçün canımıza qəsd eləmək qərarına gəlmişik. Canımıza qəsd eləmək qərarına gəlmişik və çox pis haldayıq. Mənim oğlumun əsri haqqında və yaxud başqa bir məlumat haqqında oğlumun harada olduğunu heç bir məlumat bizə vermirlər, cənab prezident. Sizdən çox-çox xahiş edirəm. Bizə bir köməkli edəsiniz. Mənim oğlum Yusuf Əlini düşmən əsirliyindən azad olunmasına bizə köməkli edəsiniz. Mənim oğlum Murovdağda olmayıb, mənim oğlum Füzuli bölgəsində olub. Döyüş yoldaşlarının dediyi məlumata görə mənim oğlumun əsir düşmə ehtimalı 95%-dir. Çünki yaralı əsgəri çıxardan vaxtı döyüş bölgəsindən oğlum düşmən tərəfə əsir düşmən ehtimalı edilir. Sizdən bir ata kimi xahiş edirəm, cənab prezident, bizə kömək edin. Biz valideynlər çox
çok pis vəziyyətdəyim. Əvvəlcədən sizə öz minnətdarlığımı bildirirəm və ümid edirəm ki, cənab prezident, bizə köməklik edəcəksiniz və oğlumu düşmən əsrindən azad edəcəksiniz. Sizə çox-çox minnətdarlığımızı bildiririk. Sağ olun, cənab prezident.